O deyir mənim balasında deyir, bu deyir mənim balasında deyir. Kimin balasında deyir, biz bilmirik. O qaçaq o balası olan üstünə. Söz verirlər, iki dənə marşrut ayrılacaq bura. Yoxdur. 70 ilin körpüsüdür. 70 ildəki bir dənə insanın ömrüdür. Bu tikilməlidir. Hamza buradan keçir. Bak, mən xəstə adam. Məndən başqa burada da bir xəstə kişi var. Biz dərman almağa gedirik, həkimə gedmək istəyirik. Qanımızı ölçdürmək istəyirik, dərmanımı almaq istəyirik. Mən haradan gedirəm? Vidadi küçəsi ilə Nizami küçəsini birləşdirən piyada körpüsü qəzalı vəziyyətə düşərək uçmuşdur. Hadisə 27 iyun səhər saatlarında yağışdan sonra baş verib. Nəticədə 15 minə yaxın sakin çətin vəziyyətə düşüb. Sakinlərin sözlərinə görə körpü uzun illər öncə su borusu üçün inşa edilsə də, sonradan yeni xətlər çəkilib və oradan onlar körpü kimi istifadə etməyə başlayıblar. Körpünün uçması uşaqdan tutmuş böyüyə qədər təsirsiz ötüşməyib. Onlar deyir ki, uşaqlar məktəbə getmək üçün xeyli yol qət etməli olurlar. Bu hal isə uşaqların təhsildən geri qalmasına zəmin yaradır. Sakinlər iddia edir ki, körpü bir neçə dəfə qəzalı vəziyyətə düşsə də, şəhər icra hakimiyyətinin balansında olmasa da təmir edilib. Lakin indi körpü tam dağılıb. İşin faciəvi tərəfi isə körpünün hansı qurumun balansında olması məlum deyil və bu səbəbdən də vətəndaşlar hara üz tutub kömək istəyəcəklərini bilmirlər. Amma nə istədiklərini bilirlər. O da körpünün yenidən tikilərək onların istifadəsinə verilməsini. Həsənov Xasis oğlu, şəhid alışı kimi mən xahiş edirəm. Bu körpünü bərpa eləyəsiniz. Bütün qurumlar buradan şəhid alışı keçir. Körpə uşaqlar keçir. Kimin balasındadır biz bilmirik. O qaçaq o balası olan üstünə. Yəni sizə deyilmir də hər hansı qurumun balası? Yox, yox, yox. Yox, bizə deyilmir. Mən öləndəcən bu uşaqları əldən verməyəcəm. Bu uşaqlar üçün çalışıram. Sizə xahiş edirəm. Bunu cənab prezident, Mehriban xanım, ondan sonra bütün qurumlar tədbir görsünlər, başa dönün buna. Sizdən xahiş edirəm. Bütün qurumlardan xahiş edirəm. Bunu bərpa edəsinlər. Bizim ümidimiz bu körpüdür. Bax bu körpü. Nə qədər insan yaşayır hazırda? 15 min. 15 min insan burada yaşayır. İnsanlar piyada gedir, qadın olan. Bunun yaşlısı var. 60 yaşında. Ocaqçı var. Hamilə qadını var. Bunun asfaltın başına nə tər geçir bilinmir. Hansı tədbirlər görülüb bəsiz vətəndaşların daxilində? Heç nə, heç nə. Gəlirlər yalan yerə telefonu söndürüb çəkirlər, getdi. Yox, bax, misal üçün, vətəndaşlar bundan öncə marşrutları oradan minirdi. Bəli, cəmaatın daşımarı vermir. Bir dənə marşrut verib, bir dənə. Bir dənə marşrut verib, sabah-sabah dünənləri bir reis gedib, günortadan Abidə gələndə yarım saat körpün başında gözləmişəm, yoxdur marşrut. Yoxdur. Ancaq söz verirlər, iki dənə marşrut ayrılacaq bura, yoxdur. 70 ilin körpüsüdür. 70 ildəki bir dənə insanın ömrüdür. Demək, bir dənə insan 70 il yaşayır, ölürsə, körpü də 70 il yaşayıb ki, ölüb də. Bu tikilməlidir, təzə körpü atılmaq. Daha, o uşaq nə tək edəcək məktəbə? Sababın qışı var, qışı. O uşaq qarın içində nə tək edəcək məktəbə bilinmir. Hə, xəyş minnət, xəyş minnət o deməkdir ki, kiməsə gedib xırda bir ağız açarsan, orada xəyş minnət edib alarsan. Bunu dövlət qurumları eləməlidir. Prezidentimizin Allah canın sağ eləsin. Bu ondan aşağı qurumlar. İki dəyə masur dayırıb, mən valla masurdan minən döyürəm, yenə görürəm ki, millət qalıb girin. Mən deyirəm ki, 60-dan mən buradayım. Bu əlvarında, bu kanaldan bu. Bu körpünü mən burada görmüşəm. Hamza buradan keçir. Bak, mən xəstə adam. Məndən başqa burada da bir xəstə kişi var. Biz dərman almağa gedirik, həkimə gedmək istəyirik. Qanımızı ölçdürmək istəyirik, dərmanımı almaq istəyirik. Mən haradan gedirəm, bax, səbə gedənim var, hamı, nə bilmək yox. Yaxşı görür, ayıb. Allah Teala bütün yaxşılıqları, bütün təmizlikləri müsəlmana verib. Biz bir dənə körpünün əlində girinc qalmışıq. Körpünün əvvəla tikilişi haradasa 62-ci ildə, 61-ci ildə bunun bir növrəsi qoyulan bir şeydir. Ondan da bura körpüdür də. Yağış yağır, öbürsü yağır, öbürsün yağır. Yəni yağan yağışlardan sonra oldu belə? Bu, bəli, yağışdan qabaq var idi. Yox, çəkiliş də gəlmişdi. Yağışdan qabaq olub burada. Çoxlu adamlar yığılıb, baxıblar, danışıblar, televiziyaya verilib. Bəli. Onlar hamı gəldi, öksü, biçdi, gördü, qəza vəziyyətindədir. Kim gəldi, sağ olsun, icra başçımız. Neçə dəfələrlə gəlib bura.
Deputatımız neçə dəfələrlə gəlib bura, çəkiliş eləyib, o yüzündən çəkilsin, altına giriblər, baxıblar, çəkiblər körpünün nə vəziyyətdə olmağını. Körpü qəziyə vəziyyətindədir. Körpü yağış yağmasaydı o gedməliydi. İstəyimiz odur ki, körpünü düzəltmək lazımdır, təzə körpü tikmək lazımdır buradan. Məsələ ilə bağlı Şəhər İcra Hakimiyyəti isə öz Facebook səhifəsində məsələyə münasibət bildirib. Stat 27 iyun 2024-cü il tarixində səhər saat 5 radələrində şəhərin Vidadi küçəsi ilə Nizami küçəsini birləşdirən piyada körpüsü qəzalı vəziyyətə düşərək uçmuşdur. Hadisə ilə əlaqədar Şəhər İcra Hakimiyyətinin başçısı və Şəhər Fövqəladə Hallar üzrə komissiyanın üzvlərinin iştirakı ilə əraziyə baxış keçirilmiş və piyada körpüsünün istifadəyə yararsız olduğu müəyyən edilərək körpünün hər iki tərəfindən girişi xüsusi nişanlanma ilə bağlanmışdır. Bildirir ki, yaranmış vəziyyətlə bağlı aidiyyatı qurumlara məlumat verilmişdir. Həmçinin sakinlərin rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Şirvan Regional Şöbəsinin və Şirvan Nəqliyyat ASC-nin rəhbərliyi ilə görüş keçirilmiş, qeyd edilən əraziyə 2 ədəd mikroavtobus ayrılmışdır. Qeyd olunan ərazi üzrə yaşayan sakinlərdən xoşagəlməz halların, hadisələrin baş verməməsi üçün müvəqqəti olaraq alternativ yoldan və ayrılmış avtobusların xidmətlərindən istifadə etmələri xahiş olunur, deyə məlumatda qeyd edilib. Mirsah İbrahiloğlu, Doğru TV, Şirvan.